Salam, xoş gördük hörmətli YouTube izləyiciləri. Videonun sonunda kanala abunə olmağı, zınqrov işarəsini aktivləşdirməyi və videonu bəyənməyi unutmayın. Bu saata olan son xəbərləri təqdim edirik. Tez-tez açıq-saçıq fotolar ilə gündəmə gələn müğənni Mina Hüseyn maraqlı açıqlama verib. Pravda.az xəbər verir ki, ARB TV-nin ona qalsa verilişinin növbəti qonağı olan ifaçı ailə üzvlərinin hər zaman onu dəstəklədiyini bildirib. Ailəm mənə hər zaman dəstək olur. İki qardaşım var, onlar da məni dəstəkləyirlər. Çünki Avropada oxuyublar. Qardaşlarımın hər ikisi Michael Jackson heyranıdır. Məni Britney Spears'in konsertinə filan göndərirlər ki, biz səni belə görmək istəyirik. Qardaşlarım Oxfordda oxuyublar.